Həmidər ailəyə götürdükləri uşaqlar üçün veriləcək aylıq və birdəfəlik müavinətlər təyin ediləcək. Modern az xəbər verir ki, bunu Əmək və əhalinin sosial müdafiəsi nazirinin müavini Vüsal Nəsirli Milli Məclisin Əmək və sosial siyasət komitəsinin iclasında deyib. Ətraflı. Müavinətlərə ölkə üzrə uşaqlar üçün nəzərdə tutulan yaşayış minimumu və uşaqların sağlamlıq vəziyyətindən, yaşından, sayından asılı olaraq müəyyən edilmiş əlavə stimullaşdırıcı məbləğlər daxildir, deyə o bildirib. Nazir müavini uşaqların təcili müəssisəyə yerləşdirilməsinə də aydınlıq gətirib. Uşaqların təhlükəsizliyi ilə bağlı problem yaranarsa, nazirlik tərəfindən uşaq himayədar ailədən alınacaq. Bundan sonra nazirlik tərəfindən ilkin dəyərləndirmə aparılır.